Salam əleyküm. Aleyküm Bayağı bizim evden bura zəng vurublar, təcili yardım çağırmağa. Deyiblər ki, nə olub? Evdəkilər deyib ki, bəs pişikdən qorxub da qaynanam. Onlar da qayıdıb ki, bəs pişikdən qorxub pismilla qoy başına yatsın. O kim deyib? Hansı operator deyib onu? Necə bilmir? Neçə dənə operator var orada? Bir daha o necə mən öyrənə bilərəm hansı operator deyib. Deyib ki, bəs ürəyi tutub, deyib pişikdən qorxub, ürəyi tutub da. Ürəyi tutub da bu adamın, indi hər nədən qorxub, nə bilim. O düzgün deyil, ya deyil, ürəyi tutub, pişikdən qorxub, ürəyi tutub, həkim gəlib ona neyəsidir ki? Əşi, ürəyi tutub da, ürəyi tutub, başa düşürsən, ürəyi tutub, sənin anovun ürəyi tutub, yıxılıb. Abala pişikdən qorxub, canavardan qorxub, axır ürəyi tutub da bu adamı. Mən demirəm ki, dombala qaşır, salto vurur. Deyirəm ürəyi tutub da. Qorxub ürəyi tutub. Belə şey olur. Başa düşmən necə olur bəs? Pişikdən qorxanda ürəyi tutur. Bəs hara tutur? Omba tutur. Harası tutur? Pişikdən qorxanda ürəyi tutanda skoru gəlmir ona. Ürəyi tutanda skoru gəlmir. Bəs kim gəlir? Fövqəladə Hallar Naziri gəlir. Ürəyi tutanda gəlir skoru nəyə gətirdi ki ona? Abala ürəyi tutub, ürəyi tutub, halı pisdir, bilinmir, paraliz vırıb, infak vırıb, skori, pacarını çağırır mən. Sən ki, məntiqlə verin. Abala, mən məntiq dərsi keçməmişəm də 8-i qutarmışam. 2. Başa düşdün, sən məntiqlə heç olmaz başa düşkürən ki, bu qorxub ürəyi tutub da, indi qorxub ürəyi tutub, qorxubu qoyaq bir qırağı, bu adamın deyirik ki, ürəyi tutub. Sən hələ... Verin, ürəyi tutub.